Gözəlləmələr yurdumuzun, torpağımızın, gözəllərimizin vəsfini, tərifini eləyərdi. İndi göysə gözəlləməsi, dərdimizi, ağrımızı ifadə edir. Ağı deyir, sən yurtlarımızı oxşayır. Sən niyə çıxdın Allahın qarışqası? Sən hansı qorxunu duymusan belə yolda batmış? Gün gələr, qorxu qorxudana dəyər. Bunu da atalar deyib. Dedim bu boyda şəhərdə Göyçəli mi tapmalılar? Amma onu da bilirdim ki, Göyçəlinin saz sözü olan yerdə axtarmaq lazım. Biz də Hüseyin dədənin sorağını aldıq, onun başına yaşdı. Köçədə belə deyərdilər. Ağır yanaqlı, halal qonaqlı, gen yaylaqlı, aşıq Hüseyin. Çox məclislər keçirdi, ilova toylar yola saldı. Heç nə. Özü demiş, yeri yurdu qurulu qaldı eləcə. Bir sazını götürdü və salam. Dərziyə dedilər, köçürük. İynəsini başına taxdı. Amma elə o köç-köçdən sonra çalıb oxuya bilmədim Hüseyin. Sazdan yadırgadı. Bu bir tərəfdən əlim qalaşa xarab bir yaxşı idi, vabət idi, istəyirəm. Son vaxtlarda da heç kəsiz qəlbimizə heç də gəlb eləməsin. 82 yaşındayım. 82-ə keçirəm. Oğlanım, qopanım, dinimi mənim bir oğlum var. 4 aydı torpağa qoydum. Bir qaplı. Baxır qəmimiz olsun. Bir qaplı. O da ki, bir tərəfdən mənim puç elədi də. Saz əlim alanda ağlayıram, oturanda ağlayıram. O səhər olmaz ki, bir doğunca gözümlə yaşayıram. Hüseyin əmi, elinə gəlin tor bayramdır deyərlər. Bu sizin yox, bizim hamımızın dərdimizdir. Sabahlarımız xeyir olsun. Evi o da dərdi elə. Elə duymağın özü də, elə dərdi sağaltmaq üçün bir şeydir. Allah rəhmət eləsin.